vay vay vay, hardan keçib Yusko? Bu nədir? Görürsən, ona görə deyirdim, yaxınlaşdırmaq olmaz. Bu rahat bir dənə 20 kilo çəkisi var mı? Başdan götürmə. Qo qalsın elə şeyin içində. Ay, deyəm də, bunu uzaqdır. Qaldır. Qaldır yenən, qaldır. Ay, 20 kilo burada bax, necə zirik? Ay, mən sənə söz deyirəm. Ay, canım sənə. Ay, gəlməsə mən sənə. Ay, vallahi burada 10 kilo. 10 kilo ilə həmin. Ay, tərəzimiz var da çəkəcəyik, orada nə problem var ki? Hardadır, buradadır, sumkada deyir. Hə, çəkəcəyik. Ay, yo, burada 10 kilo. Ay, vay, vay, vay. Bu nə də? Turlanacaq ha, turlanıb bulaşacaq, ora niyə qoydun? 10 kilo. Bağlı suya turlamayırsan. Hı? Yunusa çıxdı qalacaq, ona risk eləmirik. Vay, bu nə idi ha? Ay, yox, ay, bu da yiyirdi, sən nə danışsan ha, deyirəm. Ay, hə də, indi hər nəsə. Sən də elə deyirsən, laf 15-ə razı yox. Ay, 15 yox, deyirəm burada. 10 kilo olmaz. Olmaz, 20 deyirsən, 10 kilo balıq yoxdur burada. Ha? Burada onda sən balıqdan başın çıxmır. 10 kilodan yuxarıdır bu. Yox, sən söz deyirəm. Doğru, doğru. Nə danışsan, hə? Bir dənə bunu.